De. Bak bakın bakın. Aziz bizim Aziz de dende ne dediğim Aziz de demek olmuyor. Bak bizim devlet nümayendeler bakın. Bu bizim məhsulumuzdur. Kendimizin məhsulu. Turp. Noyabr ayından bu məhsulu biz əkib becərmişdik ki bu məhsulumuzu sataq. Gördüğünüz gibi bu məhsulu görün ki mən kime satıyorum. Bakın. Yaxşı klientlerim var gördüğünüz gibi. Bizim merimiz, deputatımız hamısı baksın görsün. Hamısı baksın bu məhsulu mən kime veririm. Bak bakın. Yol da bağlayırlar 12'den sonra çıkmak olmaz. Gəlin. Gəlin bu məhsulun haqqını verin. Əziz dövlət nümayəndələri gəlin alın. Gəlin. Yaxşı qiletlərim var satıram. Gəlin görün. Yaxşıca qiymata satıram. Bak bakın. Bakın məhsulun qiyməti var. Məhsulun qiyməti üstündədir gördüyümüz kimi. Bak bakın. Bunun haqqını kim verecek? Ben tələb edirəm sizden haqqımı. Gəlin bakın. Bakın. Hepiniz kent təsərrüfatı məhsullarını şirkətlərlə müqavilə bağlamışsınız. Ya bu da sizin müqaviləniz. Gördüyünüz gibi bakın. Bak bu da müqavilə. Müqavilə səsində satıram. Yaxşı klientlər. Bakın görün milletin məhsulu nə tərzay olur. Bakın. Bu da bizim dövlətimizin insanlara göstərdiyi qayğı. Bizim millətimizə göstərdiyi qayğı. Marneoli meriyasının dövlətə elədiyi qayğı. Kənd təsərrüfatında göstərdiyi qayğı, kəndçilərə qayğı, millətin səsi. Millətin səsi budur. Baxın millətin səsinə. Bax millətin səsi. Baxın. Demək millətin səs, millətdən səs almaq belə imiş. Və mən çəkdim də. Millətdən səsi belə alırlar. Bax, bax. Baxın, bununla siz çox gözəl səs kazandınız. Baxın. Olursa. Mənim səsim yox, mənim səsimi səsləyəm. Başını bir yana, özün bir yana səs verirdin. Kime səs verirdin? Baxın, görün, görün məhsulunuzu nə gözəl səs verirdin. Kimə səs verirdin? Budura da 41-ə səs verirdin vaxtı ilə belə olmalıydı, dənə tər olmalıydı bə. İşini itirmiş insanlara deyirsiniz, hər bir yardımı göstərəcək. Bu da işini itirmiş insan. Baxın, yardımı siz bizə yox, bu dilsiz ağızsız heyvanlara. Malları Allah versin. Bak, bak, bak. Bakın bu məhsulu görün. Çək, çək məhsulu çək. Çək. Çək o görsün bu dövlət qurumları, çək. Çək, bu da bizim məhsulumuz, bakın. Hakimiyyət görsün, hakimiyyət. Hakimiyyət görsün. Dövlət məmurları görsün. Bakın. Bakın, görün belə məhsul. Dünyanın harasında var ki, kəndçinin məhsulu belə yanmalıdır. Bakın, yerdən yığılmıyor buna. 4 ay zəhmət çəkdim. 4 ayın bəhrəsi gör kimlərə. Dilsiz ağızsız heyvanlara. Axay al. Baxın, hörmətli. Bizim dövlət qurumları. Hörmətli merimiz, deputatımız. Hamınız. Baxın bu məhsula. Baxın bunun qiymətini verin. Görün mən nə gözəl qiymətə satıram. Deyirsiniz dövlət köməkli eləyir kəndçiyə. Mən də kəndçi, bir işini itirmiş insan. Baxın bu mənim məhsulum, bu mənim əməyim. Çək bro çək. Bu yeyən inəyi çək, inəyi. Bu inəksə də mənə sağ ol deyək. Sağ ol. Sağ ol.